Bismillahirrahmanirrahim. Bizim bəhsimiz Vahabilərin şübhəsindədir, əzadarlıq. Bir dənə şübhələri bunların budur ki, elam eləyirlər. Deyirlər ki, harda Peyğəmbər ağlayıbdır, harda dində belə əzadarlıq olubdur, siz hardan çıxardıbsınız bunu? Tanmazlıq deyilir, biri deyil, Hasandan da sual eləyir, bir şey yoxdur cavab deyə. Cavabımız var. Cavabı öz kitabındadır. Amma sən öz kitabı qəbul eləməyirsən axı. Gör, öz kitabında Peyğəmbər nə qədər ağlayıb. Nə qədər əzab saxlayıb, biz də ağlayıq, biz də əzab saxlayıq. Sünnət-i Peyğəmbər, sirə-i Peyğəmbər. Sünnət-i Peyğəmbərdə əgər varsan, sən gərək ağlayasan, gərək qoşulasan, bizə əzab saxlayasan. Peyğəmbərimiz Hüseyni o qədər əzab saxlayıb, ağlayıb. Dünyaya gələndə əzab saxladı Hüseyn. Axır ləhzəsindəki Peyğəmbər dünyadan gedir, sonuncu vaxtında Peyğəmbər nə əzab saxladı Hüseynə? Vəsətdə də o ki var əzab saxlayıb. Ümmü Sələmə deyir Peyğəmbərimiz, mənə dedi Ümmü Sələmə, mən istəyəm istirahat eləyəm. Birin qoyma gələ otağa, mən yatım. Ümmü Sələmə deyir, mən qapı ağzında qaldım, Peyğəmbər də yatdı. Biraz keçdi, Hüseyn gəldi, balaca uşaq. Hüseyn dedi, mən istəyəm gedən babamın məhzərinə. Mən qabağım tutdum, səsimiz qozandı. Səsimiz qozananda Ağa Rəsulullah dedi ki, Ümmü Sələmə qoy gəlsin. Ümmü Sələmə deyir, mən Hüseyni icazə verdim ki, isə Peyğəmbərin məhzərinə, amma qapı arasından baxıyam. Gördüm Ağa Rəsulullah, Hüseyni nəvaziş elədi, ağladı. Üzünü öptü, dodağını öptü, boğazını öptü. Bir də gördüm, əlin saldı Hüseynin kürəyinə. Hüseynin libasını qalxızdı. Gördüm Hüseynin kürəyini öpəyi ağlayı, öpəyi ağlayı. Dedim, ya Rəsulullah, uşağın üzünü öpərlər, uşağın dodağını öpərlər, amma uşağın kürəyini öpməzlər. Ağa Rəsulullah işarə elədi ki, Hüseyn nə cür atlar ayağının altında qalacaq. Tarixə baxırız, İbn-i Ziyad Ömər Sədə yazıq, deyir, Hüseyni ki, öldürdün, Hüseynin bədənini at çapdır. Çünki mən nəz biliyəm ki, biri öləndən sonra atın ayağının göynərtisini bilməz. Amma mən nəzr eləmişəm. Əgər at çapdırmasın, mənim boynuma kəffarə gələr. Özü də nə cür nəzr eləmişəm, o cür eləyəcəksən. Auti el xeylə, sədrəhu və zəhrə. Əvvəl Hüseyni arxası üstə yatırdı, atı çapdır. Sonra Hüseyni üzü üstə yatırdı. Kürəyini atı çapdır. Niyə? Əcib söz buradır. Deyir, fə innəhu aqqun zəlum. Çünki Hüseyn imam-ı əsrını aqq olubdur. İmam-ı əsr kimdir? Yezid. Özə zəlum, zülm eləyib. Kimə zülm eləyibdir? Öz imam-ı əsrinə zülm eləyibdir. Bu fikir hardan gəlib çatmışdı ümmətə ki, hətmən gələ ümmətdə bir dənə imam-ı müftərəz-ı ta'ula. Elə bunu istəyirik biz. Məlumdur, bunu Peyğəmbərdən alıblar ki, gərək bir dənə imam-ı müftərəz-ı ta'ula. Bəni Üməyyə hər yerə cuar salmışdı ki, Peyğəmbər deyib, bir dənə imam-ı müftərəz-ı ta'adən gələsən, iqtidə edəsən. O kimdir? Cəhəb deymişlər, Yezid. Cəhəb deymişlər, Maviyyə. O adına Hüseyni öldürdülər. Hüseyn oldu aq, Hüseyn oldu xarici. Xarici yəni, xuruz eləyib göz imam-ı əsrinə. Sözüm buradadır ki, Peyğəmbərimiz Hüseynin kürəyindən öpək. Ağlay, əza saxlay, biz də əza saxlayıq. Aya bu bidətdir, indi Vəhabilərin burada cavabı nədir? Eşitməli cavabı. Deyirlər, bəli, düzdür. Bu rivayətlər hamısı düzdür, amma diri ağlamaq olar. Hüseyn o vaxt diri idi, Peyğəmbər ağlayıb. Amma Hüseyn öləndən sonra sənə həqqin yoxdur, ölüyə ağlayasın. Yox, niyə, sən bunu hardan çıxartdın? Peyğəmbərin vaxtı ağlamağın mütləqdir, sən bu mütləqə hardan qeydi vurdun? Sən hardan bu Peyğəmbərin işin təvil eləyirsən, deyirsən ki, ixtisası vardır diriliğə. Deyirlər buna görə ki, diriyə ağlasın, sən Allahın məşiyyətinə narazı döyürsən, amma ölüyə ağlasın, Allahın məşiyyətinə narazısın. Da bundan gülməli bir söz olar ki, bunlar deyiblər. Bunu tozif verdik ki, sən belə bir şey yoxdur. Adam diriyə ağlar, narazı olar. Adam ölüyə ağlar, narazı olar. Bunlar hədər sözdürlər. Vəhabilər iki yerdə özləri nicat verməyə əl atıblar, həyat-ı məmada. Yəni, diriliklə ölümə. Biri buradır. Dey, dirilikdə Hüseynə ağlasın. Bu, bidət döyür. Hüseyn öləndən sonra ağlasın, bidətdir. İkincisi də budur ki, bunlar deyirlər, diridən sual eləsin, tohiddir. Ölüdən sual eləsin, şirkidir. Nə cür olaysan ölüdən sual eləyəndə, olay tohid, şirk. Amma diridən sual eləyəndə, olay tohid. Əgər sən təsir istiqlalı qailsən birinə, ki ölü yola, ki diri yola, oldu şirk. Əgər istiqlalı təsir qaillı olmasın, bu tohiddir, ki ölü yola, ki diri yola. Mən həmişə elam eləmişəm, burada rəsmən elan eləyəm. Hər kəs sabit eləsə,
həyatından məmat, şirkinlə tohiddə təsiri var. Mən cəmaatın gözünün qabanda vahabi oluyum. Ayy, Hz. Ayetullah Sübhani Ərəbistanın şahına namə yazdı. Dedi, bizi gəti vahabiyyətlə qoy televizyonda, vahabilərin böyücü ilə bəhs eləyək, hər nə həll olsun. İki mövzuda bəhs eləyək. Biri tohiddir, şirkidir, biri də küfridir, imandir. Tohidinlə şirkidə bini aydın elə bizə. Nəzir oluysan diridən istəyəndə, olay tohid, amma ölüdən istəyəndə, olay şirk. Bəni biz gələ artıq açaq, elə yaxcı bəhs gəlib çatıb bura, tabların o batıl sözləri cəmatın içində yer tapıya. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu.